İqtisadiyyat Naziri Mikail Cabbarov Ələt Azad İqtisadi Zonasının inkişafının təmin edilməsi məqsədi ilə yaradılmış işçi qrupuna rəhbər təyin olunub. RTV xəbər verir ki, bununla bağlı Prezident İlham Əliyev Ələt Azad İqtisadi Zonasının inkişafı ilə əlaqədar əlavə tədbirlər haqqında sərəncama dəyişiklik edilməsini təsdiqləyib. İndiyənə qədər işçi qrupuna keçmiş Milli Məclisin sədr müavini Valeh Ələsgərov rəhbərlik edirdi.